Böyük sərgi bu ildə baş tutub. Bakı Expo Mərkəzində 9-cu Beynəlxalq Təhsil və Kariyera sərgisi açılıb. Sərgidən həm xaricdə təhsil almaq istəyənlər, həm də iş axtaranlar yararlana bilər. Təyyarələrin və raketlərin nasazlığını əvvəlcədən xəbər verən qəbul edici. Məsələn, rütubət və nəmdə o dərhal işə düşür. Onun daxili yaddaşı bizə problemin hardan və hansı səbəbdən qaynaqlandığını göstərir. Tələbələrin əl işlərinin nümayişi. Yığılanda bu olur qamçı. Yəni deməsən, heç kim bunu bilə bilməz ki, bunun içərisində nəsə var. Bu bir neçə sənətin sintezidir. İş axtaranlar və xaricdə təhsil almaq istəyənlərə 3 günlük əlverişli fürsət yaranıb. Təhsil Nazirliyinin rəsmi dəstəyi ilə 9-cu Azərbaycan Beynəlxalq Təhsil və Kariyera sərgisi başlayıb. Azərbaycan tələbələrinə gələcəkdə uğurlu kariyera imkanları yaradılması baxımından, o cümlədən işə götürənlərin ehtiyaclarını daha yaxşı başa düşərək öz tədris proqramlarına daxil edilməsi baxımından bu tipli tədbirlərin keçirilməsi və faydası çox önəmlidir. İngilis dili kursları ilə maraqlanırdım. İş axtarmaq üçün. Konkret ixtisas olan şəxslərlə görüşürük. Onların gələcəkdə bizdə hər hansı bir işlə təmin olmasına bağlı işlər aparıq. Sərgiyə maraq çox böyükdür. Uşağından böyüyünə qədər hər kəs bura gəlib nümayişlə tanış olmağa tələsir. Nəzərinizə çatdıraq ki, bu il təhsil sərgisində dünyanın 16 ölkəsindən 124 müəssisə iştirak edir. Əsas hədəfimiz ondan ibarət ki, tələbələrimiz sırf məzun olduqdan sonra müəssisələrdə birbaşa işlə təmin ola bilsinlər və onların tələblərini ödəyə bilsinlər. Sərgi oktyabrın 11-nə dək ziyarətçilərə açıq olacaq. Bugün 9 oktyabr, dünya